Əhali ictimai tualetlərdən istifadə edərkən bu tualetlərin içinə deyil, xaricinə öz təbii ehtiyaclarını ödəmək məcburiyyətində qalmışdır. Əziz dostlar, mən bu günlərim yaşadığım qəsəbədə olan bir ayaqyolu haqqında sizə fikri göstərəcəm. Baxın, görün, Fransada fransız vətəndaşlar necə yaşayırlar? Onların ayaqyolusu necədir? Və görürsünüz, orada yaşlı işıq yanır. Deməli, ayaqyoluna giriş icazə var, açıqdır. Bu da göstərir ki, hansı hallarda ayaqyoluna giriş ola bilər və işıq hansı rəngdə yandığı zaman nə baş verir içəridə. Ayaqyolunu açıram, girəm içəri. Xoş gəlmişik. İlk girdiyimiz anda neymiş? Qapıda deməli, qapından, musiqindən bağlanmışam. Əlimizi yaxınlaşdırırıq bu göy işığa. Gördüyünüz kimi olaq qırmızı işıq yandı. Qırmızı işıq nə deməkdir? Qırmızı işıq o demək ki, qapı artıq bağlandı. Bəli. Yaxınlaşdırırıq güzgüyə. Baxın, bu güzgüdür. Güzgünün altında krantdır, şampun qurur. Bu krantıdır, bu da hava kompresidir. Deməli, bu tuvalətə girdikdən sonra əlinizi yumaq üçün əlinizi yaxınlaşdırırsınız şampun bundan yerə. Gördüyünüz kimi şampun qurur. Sonra əlinizi yaxınlaşdırırıq suya. Bəli, indi əlinizi suyuna qurur. Bir də o geniş edəcəm ki, baxın, görün. İnkişaf nə deməkdir? İnkişaf eləmiş ölkələrdə xalqlar necə istifadə edirlər ayaqyolundan, şəhərin mərkəzində olan ayaqyollarından? Çox, yox, sonra yaxınlaşdırırız əlimizin hava kompresiyonu. Bəli. Çox güzel. Əlimizi qurub durur. Sonra gəlirik o belərisində. Bu havalandırma sistemi. Bir də onun nəzərində çatdırım ki, bu ayaqyolunda daha qadın işçi, kişi işçi işləmir. Nə də qapı inabında durub 20 gətirsindən bu sistem yoxdur. O gördüyünüz dəmir deşiklər. Hal-hal içəri 4 dənə dəmir deşik var. Mən çıxdıqdan sonra o dəmir deşiklərdən su gələcək. Hər insan girib çıxdıqdan sonra bir yer yuyulur. Bəli, indi mən əlimi bura vurduğum zaman görəcəksiniz ki, nə baş verir. Su axdıra, qapı açıldı, mən çıxdım çölə. Mən çıxan kimi çölə işıq sönəcək və içəridə başlayacaq təmiz işlər getməyə. Salam əleyküm, Tovuzda Yusif Sadıqlı adına Buzoqanlı məktəbindəyəm. Məktəbin ayaq yolusuna gedirəm. Tualetinə deyək, ayaq yolu ifadəsini işlətməyim. Gedək görək, məktəbin tualeti necədir? Məktəbin həyətidir. Həyət deməyək, tualetə. Möhtəşəm tualetlərə gəldik. Gördüyünüz kimi qapılar hamısı yerində deyil, 3 dənə qapı yerindədir. Bəli, bunlar hamısı inkişafın nəticəsidir. Bəli, bəli, bəli. İnkişaf edir. Gördüyünüz kimi bu tualetə kim girsin? Yaxşı, girdi. Hər hansı bir şagird. İşini gördü. Su yox, kağız yox və s. ilaxır. Özünüz görürsünüz. Yəni, şərait sıfır. Bəli, inkişaf edirik. Dəhşəti yolun siyasətinin nəticəsidir ki, buyur, baxın. Əlavə şərhə falan ehtiyac yoxdur. Yəni, şərhsiz çəksəydim daha yaxşı olardı. Hələlik.